Son dəqiqə Zəngilan rayonu istiqamətində əlverişli yüksəklikləri ələ keçirməyə cəhd edən düşmənin kəşfiyyat diversiya qrupu zərərsizləşdirilib. Düşmən döyüş itkiləri və silah sursatları ərazidə ataraq geri qaçmağa məcbur edilib. Zəngilan istiqamətində düşmənin kəşfiyyat diversiya qrupu məhv edilib. Noyabrın 2-sində Azərbaycan Respublikası Zəngilan rayonu istiqamətində Ermənistan ilə dövlət sərhəddində düşmənin növbəti təxribatının qarşısı alınıb. Bu barədə Müdafiə Nazirliyi məlumat verib. Bildirilib ki, Ermənistan ərazisindən bölmələrimizə hücum edərək dövlət sərhəddindəki əlverişli yüksəklikləri ələ keçirməyə cəhd edən düşmənin kəşfiyyat diversiya qrupu zərərsizləşdirilib. Düşmən döyüş itkilərini və silah sursatlarını ərazidə ataraq geri qaçmağa məcbur edilib.